Artıq yay gəlib. Yay tətili ilə bağlı olan biletlərinizi aviasas.az-dan əldə edə bilərsiniz. Niyə? Çünki aviasas bilet satmır. Ən ucuz bileti tapır. Küləkli bir baş sabahında yenə bir video çəkirik. Hal-hazırda Qafqaz Auto Import'un Bakıdakı filialındayıq. Daha ətraflı isə istəyirəm sizi Gürcüstana aparım. Çünki Azərbaycanda Bakı, Lənkəran, Gəncə olmaqla yanaşı əsas bazarları və əsas ofisləri isə Gürcüstandadır. Daha ətraflı, daha yaxından Qafqaz Auto Import'u tanımaq istəyirsinizsə, gəlin gedək Gürcüstana. Salam hər kəsə, mən Fəxri Əsədov və yeni videomuza xoş gəldiniz. Hal-hazırda pandemiyadan sonra ilk dəfədir Tiflisdəyik, Gürcüstandayıq və hər mən Gürcüstana gələndə mənə bir çox insanlar yazırdı, komment yazırdı YouTube-da ki, ged bu Gürcüstanda avtomobil qiymətlərlə bağlı bir video çək. Mən də istədim bu söhbətin çıxımına gedim, day bu mənbəyinə gedim, nöqtəsinə gedim ki, görüm bu söhbət necə olur və Amerikadan və yaxud digər ölkələrdən avtomobillər necə gəlib çıxır Gürcüstana, oradan da Azərbaycana. Ona görə də hal-hazırda Rüstəm hardayıq? Qafqasis Auto Importi. Gürcü dilində belə səslənsə də, Azərbaycan dilində Qafqaz Auto Import. Belə bir yerdəyik, gəlmişik, hal-hazırda içəridə bir proseslər gedir. Hamısını sizə çəkib göstərəcək, bu söhbətlər necə olur, auksiyonlar necə oynanılır və s. Amma ən əsas məsələ, burdan sonra da bazara gedəcəyik. İstəyirəm, Rüstəm, artıq. Satış departamentidir. Satış departamenti dedikdə nəyə nəzərdə tuturam? Müştərilərlə fərdi formada, individual formada məşğul olurlar. Yəni, siz avtomobil istəyirsinizsə, içəridə gördüyünüz şəxslərlə birbaşa əlaqəyə girib, ekspert rəyini də alıb, öz avtomobilinizi sifariş verə bilirsiniz. Hal-hazırda gəldik çıxdıq, Rustavidəyik. Gürcüstan avtomobil maşın bazarı deyiləndə, təbii ki, hamının ağlına Rustavi yadına düşür. Arxamıza gördüyünüz hissə gömrü rəsmiləşdirilməsi olan hissədir, yəni bildiyimiz rastamoşkadır. Qafqazın ən böyük avtomobil xidmətlərindən biri olan Qafqaz Auto Importunda gördüyünüz kimi burada bir belə bir ofis var. Nəyə görə buradadır? Çünki çox yaxında avtomobil gəldi, burada gömrük rəsmiləşdirilməsi olundu və bazarda artıq satışa hazır bir formada öz yerində yerləşdirildi. Bütün proseslər içəridə olur, yəni avtomobilinizi aldınız, burada içəridə rahatlıqla sənədləşdirə bilirsiniz. Çox uzatmadan artıq gedək avtomobillərinin yanına. Hal-hazırda axır ki gəldi çıxdıq Qafqaz Avtomarketə, yəni bizim dillə desək avtomobil bazarına, maşın bazarındayıq və hal-hazırda avtomobillərin qiymətlərini sizi tanış eləyəcəm. 200-dən çox avtomobil var hal-hazırda burada. Durub bir-bir hamısını sizə göstərəsə olsaq, sayısa, acizə elə bir dənə çəksə nə qədə eləyir? Hər əsində bir dəqiqə vaxt ayırsaq, normal uzun metrajlı kino çəkə bilərik. Ona görə də və gördünüz ki, bir az da külək olsa artıq mən uçacam. Amma bu vəziyyətdə belə mən sizin üçün video çəkməyə davam edirəm. Deməli, ürəyimiz BMW ilə döyünür və BMW riyadında, yəni BMW-lər olan hissədə istədiyi bu videomuza başlayaq. Əlimdə bir dənə açar var. Yeni bir BMW-nin açardı. 2019-un BMW 530-u qarşımızdadır. Və onu qeyd edeyim ki, avtomobilimiz çox təmiz vəziyyətdədir. Həmin bu avtomobili almaq istəsəz, 33.000 dollara əldə eləyə bilərsiniz. Digər tərəfimizdə isə bildiyimiz 4-cü seriyadır, BMW 428 və 15.500 dollara 2015-in 4-cü seriyası. Rüstəm, bunu bir dənə götür. BMW 4-cü seriya Grand Coupe var və tamamilə M-ə yığılmış formadadır. Buferlər, güzgülər, yan padnoşkalar falan və avtomobilimizin salonu amma M-ə aid bir şey yoxdur, çox heyf ki. Amma istəyirəm bunun qiymətini də sizə deyim. Qiymətimiz 15.500 dollar.
ilin yazmayıblar. 15.500 dolara belə bir şey ala bilərsiniz. Amma yox ey qardaş, belə ucuz var, nə var özüm alım, Tayvanla yığacam deyirsinizsə 9.300 dolara, 9.000 dolara belə bir F30 ala bilərsiniz. Bunun qiymətini bilmirəm. Orada bir dənə F10-u xotlayıb alverçilər. Baxırlar, neyinirlər, nə qayırlar. Nəysə, gözüm məndə olsun. 11.000 dollarda belə bir F30 var. Yəni uzun sözün qısası 9-15.000 dollar arası buradan yaxınlaşıb avtomobil ala bilərsiniz və hər bir şeyində təbii ki sizə deyirlər. Deyə bilərsiniz ki, qaqa bu F10 nətər? F10-ları da istəyirəm göstərim. 11.000 dollar. 2013-ün. İndi deyə bilərsiniz ki, bu biraz bahadır. Niyə? Çünki avtomobilimiz 550-dir. Yəni 4.4 litr həcmində bir F10-dur. 4-4 motor. Belə də şey. Burada da bir dənə F10 var. Bu da 550-dir. Bu da 11.000 dollaradır. 428, 2 litr həcmində. Görək bu neçəyədir? Bax, sadədir. İçi sportlu. Emdici. Oturacaqlar, rul. 13.500 dollar. 2016. Yanımızda bir dənə. Volkswagen EOS var. 5.500 dollara. 2 motor. 2010-cu ilin. Samavar rəngində bir Volkswagen EOS-umuz var. İnşallah ki, karapukası işləyir və damı işləyir. Karapukası işləyir. Özü bunlarda karapuka bilsən nətədir? Həmişə işləyir. Satdın təzə adamda xarab olan ki. Elə bir xasiyyəti var bu EOS-ların. Amma digər tərəfdə Tiguan var. Və səni nəzərə çatdırım ki, şəhərdə maraqlı Tiguanlar var Bakıdakı. Normal stage falonda mindiriblər həmin maşın üstünə. Belə bir Tiguanı 2015-ci ilin 9.200 dollara ala bilərsiniz. Burada nə var? 9.000 dollara. Yəqin ki, biraz yüngülvari fərqləri var ona görə. 10.300 dollara 2017-nin Tiguanını ala bilərsiniz. Belə bir Beetle var, hansı ki Azərbaycanda çox da sevilmir Azərbaycanda. Çox alıcılıq qabiliyyəti yoxdur. Amma onu da deyim ki, 2014-ün maşını 6.300 dollaradır. Yəni belə bir maşını bizim pulla 10.000 manata alırsan da, 10.000-10.500 manata burada ala bilirsən. Vah! İstəyirəm bunun haqqında da məlumat verim. Hər şey var, qara da var. Bayrağımız da var da, burası yaşıl biraz o yaşıldan deyil, amma ebi yox. Fiat 500 kabrioletdir gördüyünüz kimi. Bunun qiymətini bilmirəm. Qiymətini yazmayıblar. Niyə yazmayıblar bilmirəm, amma normalni. Bunda nə var? Bu kupe modelidir, yəni iki qapılı kabriolet olmayanıdır. Bunun da heç qiyməti yoxdur üstündə. Niyə bilmirəm. Yəni təqribi onu deyə bilərəm ki, 4-5 min dollar arası. Belə bu civarlarda onlar olmaz. Ha, bunda yəqin ki var. Bax, 4.300 dollara. Fiat 500 kupe, yəni kabrio olmayan modeli. Düzdür, biraz işləri var bunun. Amma bunun rəngi solmayıb da, deyim yəni, prosta öz rəngi belədir. Kim? Neçənci ilindir bu? İlin bilmirəm, amma restyle-dir, 2000 təzədir bu ili. Daha sonra isə bir dənə burada qara rəngi də var, onu da heç qiyməti bilmirəm. Bu da bu mexanik adama. Açın, belə bir üstünlüyü var. Qapısı təbii ki bağlıdır. Mexanika. Azərbaycanlıların sevimlisi Kia Optima. Hər növ Kia Optima var. Təzə, köhnə, restyle, dorestyle. Qiyməti olmayanları az göstərəcəm. İstəyirəm qiyməti olanları sizə göstərəm ki, xəbəriniz olsun ki, pandemiya dövründə Gürcüstanda maşın qiymətləri nə formadadır. 2018, 8.000 dollar, 2.4 motor. Sonra, bu nədir? 8.200 dollara. Qarası, ağ rəngdə olan. Deməli, qardaş, bunu özümüz oynamışıq aksiyonda. Bizdə gədələr var, onlar oynayır. 29.000 mil gedib cəmin, bu da ki, 50.000, 40.000 zat belə bir şey eləyir. Millə kilometrdə o qədər fərqi yoxdur, özün bilirsən. 2.4 motor, 2016-cı il, 7.000 dollara Allah xeyrin versin. 7.800. Bütün qiymətlər dollarlandır. Nəzərinizə çatdırıb. 8.000 dollar. 8.800 dollar. Antenası. 8.000 dollar. 10.000 dollar. Yəqin ki, bunlarda artıq probek fərqi olduğuna görə belə qiymətlər dəyişir.
Vietnam kanadı üstünde padarga eləyirlər və bu avtomobilimiz kağız içindədir, amma bunu göstərə bilərəm. 2013-cü ilin 5900 dollara. Qiymətli ola, 5900 dollara belə bir şey alırsan. İndi gəldik Jetta'lara tərəf. Jetta. Yaxşı, o şutkanı elədim, bəsdir. 5800 dollara belə bir qırmızı çiçək ala bilərsiniz. 7600. Çox fərqlidir ha. 18-2015 18-2016 Maraqlıdır. Azərbaycanlıların sevimlisi Ford Fusion və ən çox sevilən rənglərdən biri 7000 dollar 2016-cı ilin 1.5 motor hibrid var, hibrid Fusion var. Bizdə də var artıq hibrid Fusionlar. Bu, misal üçün, bu hibrid Fusion 7800 dollardır 2013-cü ilin. 8200 dollar. Budur. Yəni, Fusionlar azlar çoxdan belə bir formadadır. 6500 dollara da 1.5-2014 belə bir Fusion ala bilərsiniz. Gəlik kukruzların yanına. Kuku. Nə qədər istəsəz kuku var ha. Gəlik LT-dən baxaq. Ağrı'da LT. Həqiqət Bakının malıdır bax bu. 2015 1.4 Cruze 4800 dollardır. Bak bu maşın 4800 dollardır. Sonra bunun bir kası yoxdur. Buna baxaq. 4700 dollardır. 2014'ün Cruze'u. Probek hamısında olmadığına görə yalan məlumat verməyim. Amma nəzərinizə çatdırım ki bu dəqiqləşdirməyim də sonra deməsin. Dəqiqdir prinsipi. Bu LTZ-dir. Bu full komplektasiyasıdır Cruze'un. 4700 dollara. Qabaqda üzbəzdə bir dənə var. Cruze 6400 dollara. Sən nə axtarıram? Şahbazım sevdiyindən axtarıram. LT-dir bunların çoxsu. LTZ var. Mən LT-RS axtarıram. LT-RS tapa bilməyəcək yəqin ki. Amma bir dənə buranı seç. Cruze! Burada təzə Cruze'lardır gördüyünüz kimi. Prosta heç birinin üstündə 1K olmadığı üçün məlumat verə bilmirəm, amma bu tərəfə adlasaq, burada artıq biz Malibu'ları görürük. Təbii ki, bütün avtomobillərlə bağlı məlumatda ola bilmirəm. Probegin falan filan, hansı maşın arası yaxşıdır, arası nədir deyə bilmirəm, amma mümkün olduğu qədər məlumat verməyə çalışıram. 8200 dollara belə bir Malibu ala bilərsiniz. Bu da 8200. Hətta kitapçaları niyə qoyublar? Çişti üstünə bilmədim. 12500 dollara da belə bir Malibu ala bilərsiniz. Bu niyə 12500 dollardır? Bu belə. Gəldik artıq Sanatalara tərəf. Yağ nasoslarının qənimi Hyundai Sanatalar. 2015-ci il 6700 dollara var. Sonra eyni kuzovları sizə göstərməyə çalışıram. 6800 də var. Və bura gəl. Avtomobilin hardan udar gördüyündə bax burada şəkillərini qoyublar. Ya, belə bir söhbət var. 95000 mildədir bu. 111000 mildə də budur. Gürcüstan və Azərbaycanın ən çox sevdiyi avtomobilə Toyota Prius. Amma nədənsə bu yeni kuzovu, yeni deyəndə ki ən köhnə kuzovdan bir dənə təzə olanı 1.8 mühərrikli Prius'lar sevmirlər. Nəyə görə biraz rastlamaşka baha başa gəlir. 1.8 budur, 1.5 də köhnə olduğu üçün. Bunu çox da sevmirlər, amma qiymətin deyək. 2012 6200 dollaradır. Burada da bir Prius var. Bir kası yoxdur, bunun var. 6400 dollarda belə bir Prius'umuz var. Digər tərəfə gəldiyi deyisə, bunlar hamısı yeni kuzovdur. 5000 dollara var. 4800 də var. Damında biraz problem var. Bu da 4300 dollaradır. Bu gördüyünüz də 3800 dollaradır. 3800 dollara ala bilərsiniz. Fıdının diyarına gedir hal-hazırda. Hyundai Elantralara da bir nəzər salaq. Görək nədir, neçəyədir. Deməli, 2016-cı il 6300 dollara belə bir Elantra var. 5300 dollara belə bir Elantra var. 2014-cü il 5000 dollara. Onun ilini bilmirəm. 5000 dollara
Yəni köhnə elişləri desək də yeni Elantralar da var yanımızda. Misal üçün 2017-nin Elantrası 7200 dollar. 7100 dolları da 2017-nin belə bir Elantrası var. Rəngarəng nə rəngdə istəsə götürə bilərsiniz. Bir dənə də Güngül Kamu spotu eləmək istəyirəm. Əslində gəldiyi biz burada çəkiliş eləyək. Sadəcə yəni günümüz, vaxtımız çox az olduğundan belə bir küləkli havada çəkmək qərarına gəldik. Ona görə də üzr istəyirik. Yəni hər hansı bir texniki problemə görə. Toyota Camry 2017-2.5 motor 15200 dollara 91000 kilometrdə. Hardasa 50000 mildədir təqribi. Bundan əlavə 18500 dollara Toyota Camry var. 2018-2.5 M paket 12500 dollaradır. 2014-ün 12500 dollara, 11500 dollara. Burada nə var acı? 4600 dollar 2012, 5800 dollar 2015, 5200 dollar. Bu neçədir? 4500 dollar. Bu da 4800 dollar. Özdə bu RS-da. Bu RS-dir. Özdə Şahbaz istəyəndəndir deyəsən. Hə, Şahbaz bax bu sənə nəyinədir? LT RS qaqaş. Texnar. Əsl texnarlar üçün olan bir avtomobildir. Onu deyə bilərəm. Deyib ki, bir dənə boşluq hiss elədiniz ya yox videoda. Biz Mercedes-ə heç söhbətin adını çəkmədi. İndi, bax, Rüstəm, belə eləyəcəm Mercedes-dəyəm. Bəli, gəldik çıxdıq Mercedes-lərin arasına. C-Class 10.000 dollara 2013, 1.8 motor. Digər tərəfdə isə 2013, 8.300 dollara. Burada belə bir qırmızısı var, 6.400 dollara. Belə bir qarası var. Normal diskləri ilə 9900 dollara, 9600 dollar da 2012 1.8 turbo. C-klasslar çoxdur, C-klasslar haqqında məlumat verdik azdan çoxdan. C250, gəl bir dənə buna da baxaq, AMG rulu falan var bunun. 1.8 turbo, 7700 dollara, 88000 mildədir. E-klasslar 2008-in, səhv eləmirəmsə, 8000 dollara. Üstə elə aslında qiymətlər, 11000 dollara. Baxın, bu qara-qara salon, burası bir kası yoxdur. Bunların bir kası yoxdur, ev ki. Bu, misal üçün, 11500 dollardır. 10000 dollara budur, 11000 dollara da budur. Qarşımızda isə daha yeni olan Y və C klaslar var. Bu da CLA idi, bunun amma bir kası yoxdur. C300, yəni 2 litr həcmində olan C klas, 18500 dollaradır. Bax bu, 17400 dollar. Daha sonra da 17000 dollar, bunun bir kası yoxdur, kupedir bu. Bu isə 20000 dollaradır, nəzər bizə çatdırım. Orada bir dənə CLS var, Mercedes-Benz, 63 var bir dənə, 8 silindirli, biturbo, 5.5 motor, 20000 dollara. 34000 manata, təqribi də 34000 manata, belə bir 5.5 litr həcmində. CLS ala bilirsiniz burada. Neçədir bunun diski? 20-likdir bunun diski. 20-dir, 21-dir, nədir bu? 22. 22 ölçüdə belə bir S-Class var. 12500 dollara. Və 5 litr həcmində mühərriki var. S550-dir. Əcdaha gedir. Bu 22 elə bir biraz böyük ol baxıb. Los Angeles Approach Control, this is Cessna 0281 Echo 119.3. Over. Yəni, onu deyə bilərəm ki, onu qısaca nəzərdə çatdıra bilərəm ki, gördüyünüz kimi, mümkün olduğu qədər hava şəraitindən də asılı olaraq, hava da qaralır, onu da deyim. Çəkdik, göstərdik. Siz də istəsəz, lap burada gəlib avtomobilə birə-bir baxa bilərsiniz. Və yaxud da ki, ən rahat yolu Avtoqafqaz Importun Azərbaycanda, Bakıda olan filial var, ofisi var. Rahatlıqla filiala yaxınlaşırsınız Bakıda olan və nəinki bu bazardan, hətta Amerikada kopartda olan avtomobillərdə rahatlıqla əldə edə bilirsiniz. 2004-dən bəri fəaliyyətdə olan bir firmadır, rahatlıqla güvənə bilərsiniz. Və mən də gəldim, həm gəzim, çoxdan Gürcistana gəlib çıxmırdıq, həm də Gürcistanda olan avtomobil qiymətlərindən sizi tanış elədim. Bilmirəm, əvvəl bahaydı, indi ucuzdur, vəziyyət nə yerdədir? Çünki mən heç vaxt avtomobil bazarında olmamışım Gürcistanda, bu birinci səfər idi. Daha çox bu tip videoların gəlməyini istəyirsinizsə, zəhmət olmasa videomuzu bəyənib, kanalımıza da abunə olmağı unutmayın. Külə yaparır artıq bizi qardaşım.